Aydınlanmış Tantra ustası Tilopa öz Mahamudra təlimində deyir: bu dünya keçicidir. Xəyallar və yuxular kimi maddəsizdir. Vaz keç və hər şeyini tərk elə. Çünki bu dünyanı, bu fiziki aləmi yuxu aləmindən fərqləndirə bilməzsən heç cür. Heç bir argumentin ola bilməz ki, bu dünyanın real, yuxuda gördüyün dünyanın isə real olmayan dünya olduğunu iddia eləyəsən. Görmə, eşitmə kimi 5 duyğu orqanın bəzi siqnallar qəbul edir. Və bu qəbul elədiyi siqnallar belə limitlidir. Yəni sənin gözlərin, misal üçün, işıq dalğalarının limitli bir səviyyəsini qəbul eləyə bilir. Bütününü deyil. Sənin qulaqların limitli səs dalğalarını, titrəşimlərini qəbul eləyə bilir. Və qəbul edilən bu limitli siqnallar ötürülür sənin zehninə. Zehnin isə qəbul etmiş olduğu bu limitli məlumatı dəfələrlə təhrif edərək, dəyərləndirərək, hansı ki köhnə vərdişləri üzrə şərh eləyərək, nəticədə saxtalaşdırılmış hala gələn bu məlumatı ən sonda ötürür sənə. Yəni, sən bu dünyanı birbaşa heç cür görə bilmirsən. Öz zehninin içində əsarətdəsən. Zehnin sənə nəyi göstərirsə, ancaq onu görürsən. Dəfələrlə zehnin və duyğu orqanlarının tərəfindən təhrif edilmiş, şərtləndirilmiş bir görüntü sayəsində bu dünya ilə bir əlaqə qurursan. Eyni şey sənin yuxunda da baş verir. Yuxuda sən gözlərini yummusan, uzanmısan çarpayında, heç bir yerə getmirsən, heç bir iş görmürsən. Amma zehnin sənə bir çox şeylər edirmişsən kimi və bir çox yerlərə gedirmişsən kimi müxtəlif xəyalları göstərir. Yuxuda da sənin duyğu orqanların bir növ işlək vəziyyətdə olur. Sən yuxuda gördüyün nəsnələrə toxuna bilirsən, onları dada bilirsən, onlarla təmas qurursan, eyni ilə bu fiziki dünyada olduğu kimi. Heç bir fərq yoxdur. Və ancaq sən yuxudan oyanandan sonra sən analiz aparıb qərar verirsən ki, o yuxu idi. İndi isə mən gerçək dünyadayım. Halbuki, eyni proses burada da davam edir. Bir yuxudan digərinə keçirsən. Bu dünya sənin müşahidəndən ibarətdir. Sənin müşahidən sayəsində var olur. Əgər ortada bir müşahidəçi yoxdursa, bir dünya da yoxdur. Misal üçün, sənin baxdığın bir qızıl gülə bir it baxsa, onu eyni rəngdə görməyəcək. Çünki qızıl gülə düşən işığın əksini sənin gözlərin və itin gözləri fərqli şəkildə qəbul eləyir və fərqli şəkildə dəyərləndirir. Bu sadə misaldan yola çıxaraq, bütün canlıların gördüyü dünyanı fərqli şəkildə təhrif və qəbul etdiyini, fərqli şəkildə dünyanı gördüyünü və bir illüziyada olduğunu anlaya bilərsin. Sənin varlığın xəyalidir, uydurulmuşdur. Belə olan halda, xəyali olan sən gerçək dünyanı görə bilməzsin. Ancaq xəyali dünyanı görə bilərsin. Hansı ki, sənin varlığın da o xəyalın bir parçasıdır. Buna görə, gerçəkliyi görməyin yolu öncə gerçək bir varlıq olmaqdan keçir. Xəyali olan bir kimliyini və zehnini aşmalı, öz gerçək varlığına yetişməlisən, bir zehinsizlik halına. Bu dünyanı yanlış formada təhrif edib sənə ötürən, səni öz əsarətində saxlayan zehnin limitlərini aşmalı və o halda mövcud olaraq müşahidə etməlisən. Meditasiya. Bir meditasiya, bir təfəkkür, daxili bir dəyişim sayəsində öncə özün gerçək ola bilərsən və ancaq ondan sonra gerçəkliyi algılaya bilərsən.